Onlar başını yana kalıp durdular. Onu da manyalıyam desem de zorlar. Onu da
Vətənin almışıq daha Qarabağını Andıran ki, nəşəsmişik qulağını Bizim Rüzəngilan desəm necə olar Bizim Rüzəngilan desəm necə olar Meyxananı yaman desəm necə olar Meyxananı yaman desəm necə olar Sözün bilir adlarını işar görü Çeşmə basar mümsəli azar görü Çeşmə basar mümsəli azar görü Mən o günə restoran desəm necə olar Getməsəniz İran desəm necə olar? Getməsəniz İran desəm necə olar? Meyxananı